Pərviz TV kanalından hamısını dostlar, yepyeni bir videonun qarşınızdayım. Bu video dostlar, Shadow Fight 2-nin 2-ci bölümünü çəkirəm dostlar. Keçən videomda qeyd etdiyim kimi demişdim ki, əgər o videoya like gəlsə, dostlar, sizə Shadow Fight-ın Linux-unu, yəni Linux-u udacam və onu video çəkəcəm. Bəli dostlar, indi isə keçəcəyik olaq videomuza. İndi isə baxın dostlar, döyüşürük. Əgər dostlar, belə oyun videonu davam istəyirsinizsə, altdan kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın dostlar. Və şərhlərdə də yazarsanız sevinərəm. Bəli dostlar, indi gördüyünüz kimi birinci raunddayıq, 3 raunddan ibarətdir. Bunlar da dəymir ki, dəymir. Bu Linux-da bir şey pisdir ki, dostlar, gözü görünməz ola bilir bəzi vaxtları. Bəlkə yəqin bu oyunda görərik. Nəyə də bunu dəyilir də. Bu hiləsi yaxşı ki, dostlar, qan alır. Ayda. Və birinci raundu uduzdu. Bəli, dostlar, indi gördüyünüz kimi ikinci raunddayıq, birinci raundu uduzduq. Dəysə yaxşı olar və qəşəyə dəydi. Bu da dəydi və dostlar, ikinci raundu uddıq. Perfekt elədik. İndi isə dostlar, axırıncı raunddayıq. Dostlar, Linux-u udandan sonra çalışacaq, dostlar, bu bölümlərini daha da uzadım. Shadow Fight-in bölümləri daha çox. Gördüyünüz, baxın dostlar, gözü görünməz olub indi bu saat. Dəysə indi. Bir dəfə dəydi. Dəydi və... Ayda. O, uduzdu dostlar. Gördüyünüz kimi dostlar, Linux-a qalib gəldik. Çalışacağım dostlar, iki nəfəri də Hermit'dən görürüm, inan, daha doğrusu orada imkansızdır, imkansız ola bilər. Ona görə də baxacağım, deyirsən 7-ci levelə keçdik dostlar, 7-ci səviyyəyə. Bəli dostlar, 7-ci səviyyəyə keçdik, möhürü də aldıq və gördüyünüz kimi dostlar, Hermit açıldı. Bu da ikinci eyləm 2, gizli patika. Bəli dostlar, gördüyünüz kimi Linux-u uddıq və Hermit-ə keçdik. Gizli patika. Daha fazla. Yeni alış-veriş bölümünü açmışdır. Apeşli silahlar tamam. Boss sonra indirərik. Bəli dostlar, yepyeni bir videonun da sonuna gəldik. Əgər belə videonu davranı istəyirsinizsə, altdan videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın dostlar. Sağ olun.